40 il yaxın stajım var. Heç nə demişəm, mən azad elədədişlər. Səbəb də tapmadılar ki, onun üçünə qayır. Bax, budur. Baxa bilərsiniz. Vahid Hüseynovun 61 yaşı var. O, 26 ildir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin həyətində bağban işləyir. Vahid Hüseynov iddia edir ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevlə qarşılaşarkən onunla salamlaşdığına və onunla görüşmək istədiyinə görə işdən çıxarılıb. Cəbrayıl o məcburi köçkünən 1980-ci yanvar ayına əmək fəaliyyətində məşğul. Əlində kim bilənə biz səbəbim, yəni ki, olmayıbdır. 2019-cu yanvar ayının 19-cu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində nazirə qarşısına çıxıb, qəbuluna düşmək istədiyim bildirəndə bir gün sonra məni işin azad elədilər. Heç səbəb göstərilmədən, bax, tozovarımda hər şey yazılıbdır. 26 o 40 il yaxın stajım var, heç nə demişəm, mən azad elədilər işlər. Səbəb də tapmadılar ki, onun üstünə qayır. Bax, budur, baxa bilərsiniz. Buyur, baxın. Siz düşünürsünüzmü ki, siz Sahil Babayevə yaxınlaşdığınıza görə? Bəli, ancaq ona görə. Çünki mən orada heç bir problemin həlli üçün xahiş eləmək istəyirəm, qəbul olsun. O dedi, qəbul ol, yazıb gəl. Və onun səhərsi günü mənə kadr rəisi çağırdı, müdiriyyətin qarşısı sizə, sənə yaxşı olsan, biz sənə işləyə bilmərik. Mən səbəbini soruşdu, heç səbəb tapmadılar. Heç bir səbəb tapmadılar mənə qarşı çıxmağa. Siz nazirlə nə üçün görüşmək istəyirsiniz? Bəli, mən nazirlə problemlərin həlli üçün. Hansı problemlər? Və işdə baş verən nöqsanlara görə. Şəxsən mənə qarşı, ya bax, kollektivə qarşı. Nöqsan işlərə görə. Çünki qeyri-qanuni işlər çox idi orada. Mənə qarşı haqsızlıq olmuşdu. Səbəbi xahiş edirəm göstərilsin. Nəyə görə mənim, iki aydır mən işləyirəm, nəyə görə mənim işdən çıxartılır, səbəb nədir? Hansı ki, 26-da o bina deyil, 1994-cü ilin yanvarın 19-da indiki binaya mən işə getirəm. Qabaq, başqa təşkilat idi, sonra nazirlik yazdı ora. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.